Nəvahir Rəhman Rəhim. Salam deyirəm sizə. Əziz, izzətli Əhləbeytin məhəbbət yolçuları olan sevətçilərimiz. Bu gün bizim sizinlə ilk görüşümüzdür. Bu gün bəlkə başqaları üçün adi günlərdən bir idi amma şəxsən mənim üçün və mənim əziz qonağım üçün çox əlamətlər bir gündür. Ona görə ki biz ilk dəfə olaraq sizinlə bu verlişdə bu studiyada görüşə gəlmişik. Verlişimizin məzmununa keçməzdən qabaq istəyirəm bizə bu şəraiti yaradan mənim yoldaşlara onların rəbblərinə şükür, özlərinə isə minnətdarlığını bildirəy. Vəlişimizin adı Əhləbeyt şairləridir. Adından göründüyü kimi biz bu məclisimizə sizinlə bu görüşlərə dəvət edəcəyimiz qonaqlar elə birmən daxil olmaqla əhli beyt şairlərindən ibarət olacaq. Əlbəttə siz onları tanıyırsınız, yaxından, bəziləri uzaqdan, bəzilərinin ancaq adı eşidmisiniz. İndi artıq imkan yaranıb ki, sizin də üzbə-üz görüşə gələyik və əhli beytin məhəbbət yolunun yolçuları olan şeirləri ilə eşk qızılçullar səfərinin şairləri sizə təqdim eləyək. Bu gün bizim studiyamızın əziz bir qonağı var. Mən onu çox sevirəm. Mən inşallah ki sizlərdən bir çoxunuz da onu çox yaxşı tanıyırsınız. Nə mənim həmişə ona Bu roman zəət elyəndə Əlin məhəbbətinin, alə Əli eşkinin səhrasının məcnuna atandırdığı çox gözəl bir şəxsiyyət, əsəs bir qohumumuz. Bakının buzovuna kəldinin Cümə məscidinin axundu Hazir Sultanı istəyirəm sizə təqdim edirəm. Hazır xoş gəlirsiniz studiyamıza. Çox As sağ olun, təşəkkür edirəm. Hazır Ehli Beyt şairidir. Biraz öncə qeyd etdiyim kimi ruhani alimdir. Hazrənin səhv etmirəmsə 30 kitab endəlidər işimizi görüb və onlardan birinin adını bu velidlikdə zənnimcə çəksəm bu günlü kifayət eləyər. O kitabın adı belədir. Həzrət Əli Azərbaycanda Həzrət Əli ilə bağlı olan bütün ziyarətqahlar, bütün xatirə nişanları o kitabda öz əksini tapıb bu hacının uzun illər çəkdiği gərgin əməyin, zəhmətin bəhrəsidir. Və biraz öncə qeyd etdiyim kimi hacı həm də ruhani alim olmaqla yanaşı həm də Əhli Beyt şair idi. Öz gözəl şeirləri ilə məclislərimizi həmişə nurlandırıb. Bugünkü mövzumuz Azərbaycan əhli beyt şairlərinin bayraqdarı, ələmdarı hesab olunan Mulla Muhammad Füzuli Bağdadıdır. Əhli beyt şairləri və Azərbaycan əhli beyt şairləri dedikdə Füzuli Rəzvan oğlu bəhəlin nurbası məqsəci göz önündə canlandırazı. Və istəyirəm ki bu yerdə sizə bir sualla müraciət edeyim. Hazırsınız özünüz Füzuli şımasınızsınız. Füzuli aşiqlərindən birisiniz. Şübhəsiz ki Füzuliyə sizi məftun edən onun təlabü amel müəminə olan məhəbbətidir. Və istəyirəm sizə Belə bir maraqlı bir sualla müraciət edeyim. Siz Hazreti Siz Füzuli üçün Hazret Əli kimdir? Nəyə görə mən bu sualla sizə müraciət eləyirəm? Çünki bizim bugünkü mövzumuz Əhlibeyt şairlərinin şeirində Əmirül Möminindir. Və onun ilə bu sualla səmraziyyət eləmək istəyirəm. Siz Füzuli üçün cənab Əmirül Mömin kim idi? Bismillahir Rahmanir Rahim və bihin istəyin. Füzuli ona görə tahid Füzuli ona görə nəhaytə Füzuli elə biz Füzulünü ona görə sevirik ki, o əhlibeyt şairidir. Füzuli əhlibeyti, Füzuli Qurani gözəl bilib, məhcül bəlağının mükəmməl bilirdi. Ona görə kamil idi Füzuli. Füzuli ələ əhlibeytə tapınıb, əhlibeytlə Stromed Əhli Beytdəndir. Və bu nöqtəyə nəzərən füzuliyə biz böyük məhəbbətimiz var Kün, əhl beyt, ki, Əhli Beyt özüdür ki, Əhli Beytin olaraq mən də kiçik məddahi. Özümü lap siz hesab. Məftundur şeir, məqamadır yazdığım Əhli Beyt əşqar. Yəni Əhli Beytə aid mətn, məqamadır yazdığım Əhli Beyt əşqar. Və buna görə nəzərən o Əhli Beyt olan məhəbbətim iymani biz bir daha füz ötüzünü bütün həyatı bütün varlıq aləmini olduğu kimi necə Əmirəl Mömininlə bağlayır, Ələrəssalamla -əl bağlayır. Yəni bu bağlılıq bütün hədislərdən, Qurani-Kərimdən gələn ənahitə görə o Əmirəl Möminə tapınır. Necə ki gonca bağrıyı təhribi dadı ilə əbbaqan olur. Sonra yüz lütfünən könlünü açılır, xəndan olur bu birbi qəsidəsi var. Burada özü deyir ki, yüz məşəqqət çəksə, kamidil tapar əncamı kar hər kəmin mövləsi anəndə şəhimə dağılır. Nə qədər də məşaqqət, əziyyət çəkən insan çətindədirsə, onun işi onun gələən ən can təfar düzələr, yaxşı ola, əgər onun mövləsi həmirən mömin olsun.